Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 7 daş kürsülü və cüt daşdır. 4 otaqdan ibarətdir. Qaz, su, ışıq daimidir, istilik sistemi kombidir, ətraf tam yaşayışdır. Qeyd etdiyim kimi marşruta yaxın məsafədə yerləşir. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Ətraf tam yaşayışdır, sənəd torpağın çıxarışıdır, evə də çıxarış almaq mümkündür. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanır. Solda mətbəx. Satışda mətbəx mebeli qalacaq. Mətbəxdən sonra bir otaq. Sağda qonaq otağı. 3-8-6-ya. Dəhlizin sonunda solda bir yataq otağı. Sağda ikinci yataq otağı. Və dəhlizin sonunda sağda isə hamam və sanitar qoşulu ikisi birlikdə. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Mən elan təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 118 nömrəli marşrutun sonuncu dayanacağına yaxın məsafədə 2 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Qaz, su, ışıq daimidir, istilik sistemi kombidir, ətraf tam yaşayışdır. Sənəd torpağın çıxarışı da evdə çıxarış almaq mümkündür. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.